Metro bağlandıqdan sonra paytaxtda ictimai nəqliyyatda günün müxtəlif vaxtlarında sıxlıq müşahidə edilir. Bugün səhər saatlarında da ekspres və müntəzəm marşrut xətlərini gözləyən insanlar arasında yenə də sıxlıq yaşanıb. Gözləmə yerlərində ondan çox adam bir yerə toplaşıb və bununla da karantin rejiminin tələbləri pozulub. Karantin qaydalarının pozulduğu marşrut xətlərindən biri də 14 saylı müntəzəm marşrut xətti olub. Bununla bağlı sosial şəbəkədə foto paylaşan sərnişinlər avtobusların gec gəldiyini və buna görə də sıxlıq yaşandığını bildiriblər. Məsələyə münasibət bildirəndir. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayı bunu vətəndaşların karantin qaydalarına əməl etməməsi ilə əlaqələndirib.